Dostlar, hər vaxtınız xeyir olsun. Həftə içi 5 gün kanalların lideri Lider TV-də Teleməkanın ən reytingli, ən sevilən, ən səmimi vətənpərvər bir verilişi xoşovqatla evlərinizin qonağı olduq. Həftə içi 5 gün 2 saat evlərinizin qonağı 13:30-dan 15:30-dan. Bizləri izləyə bilərsiniz. Musiqilərimizi salamlayıram, çox hörmətli müsiflərimizi salamlayıram, dəyərli qazimizi salamlayıram. Allah sizlərə can sağlığı versin. Və Cavanşir müəllim Allah can sağlığı versin. Bugün bizim aramızdadır. Allaha çox şükürlər olsun ki, bu da mübarizə apardı və sağ salamat gəldi. Allah qorusun. Allah hər bir kəsə can sağlığı versin. Əməkdar artistimiz Cavanşir müəllim, əməkdar artistimiz gözəl xanım Rəhlə xanım Bəndəliyevə buradadır. Salamlayıram onu. Əməkdar mədəniyyət işçi, gözəl insan, dəyərli dünya şöhrətli sənətkarımız Zeynəb Xanlarova ilə çalışan mənim dəyərli dostum Rauf müəllim buradadır. Salamlayıram. Bəstəkarımız var olun. Və milyonların sevimlisi mənim dəyərli dostum, çox gözəl dostum, əziz dostumuz, gözəl insan, miqrer xəstəliyinin, bir çox xəstəliyin qalxan var, zob, nə bilim, bir çox xəstəliyin ancaq müalicəsi kimdədir? Bizim dəyərli doktorumuz Seyfəddin Əsəddədir. Sizlərə də salamlayıram. Var olun. Və təbii ki, danışarıq siz biraz burada qal, həm də biraz çox tanında. Bugün kimlər var? Ata bala, bu gitləri yaxından çəkin. Allah qorusun. Necə gözəl mənzərədir. Bir alqışdaq da bizim qazimizi. Allah sizləri qorusun. Əskərov Mirələm. Qazimiz Füzuli rayonundan gəlib. Allah sənə can sağlığı versin. Balacanın adı nədir? Mübariz. Mübariz, bəh, bəh, bəh. Sənin adına mən quzu kəsim. Allah bizim milli qəhrəmanımız Mübarizə rəhmət eləsin. O tarix yazan bir iqidimiz idi. Torpaq sən yaşasın. Allah sizlərə can sağlığı versin. Onun adına görə qoymuşam. Halal olsun sənə. Eşq olsun, eşq olsun. Sizlərə danışarıq inşallah. Musiqilərimizi də salamlayıram. Və Aysel Xələfova, gənc müğənni, modelyer, aktrisa, nə bilim, üzərində işləyən bir gözəl bir xanımdır. Buyur, tamaşaçıları salamla. İlk mahnın ilk dəfədir bizim verişimizdə səsləndirdik. İlkdir, xeyir olsun, uğur olsun. Mən də hər kəsi salamlayıram. Bəli, bu mahnım ilk dəfədir oxundu, heç YouTube-a da yerləşdirilməyib. Sözləri, musiqisi Fərid Abdullayevindir. Xeyir olsun, uğur olsun. Nə sözün var? Bəyək birə həyəcanlanırdım məsələ danışmağa. Hə, keçdi? Mənim elədir də, mənim yanıma gələndə həyəcan, mən tamaşaçılara və hər kəsə sərbəstçilik verirəm ki, bəzi aparıcılar var, ötən günü bir verişə getmişik, dedi, aləm qalxdılar bir-birinə imkan vermədilər ki, bir nədən danışıq. Amma məndə o yoxdur. Məndə gələn qonaqlara, hər kəsə sərbəstçilik yaradıram. Niyə? Çünki biz özümüz insan mədəni olmalıdır. Bura bizim ikinci evimizdir, ikinci yerimizdir. Lidiyyət evi mənim ikinci evimdir. Ona görə insan bir gələn qonaqlarla da mehribanca, yoxsa elə bir oradan qışqırır, birdən buradan qışqırır, verişə gelirsən, qalqasını elə bir hücuma keçir. Nə olub, Allah'ım istəyirsən, bir adam gələndə bir efir etik qaydaları var, bir buna normal. Çağırıblar verişə ki, biraz danış, namik, hansı ki rəhməti Sabir Əliyevlə, o oradan hücuma keçir, bu nə olub, Allah, nədir? Çağırırsan, məni xaiş edib efirə çağırırsansa, qod danışım da. Yoxsa da aləmi bir-birinə qatırsa, şu axtarırsa, reyting axtarırsa, gedin o başqa yerdə axtarın. Mən şu adamı deyiləm. Mənim əlimdəki saz Dədə Qorquddan bizə mirəs qalan bir aşıq sənətidir. Və 2 saatdə gündə efirdəyəm. Mənə ehtiyacdır. Mənə qalmaqal lazımdır. Uğurlar bu nəyəliş. Siz də insanlarımızda. Hamı səmiyyət və hüzur istəyir ki, rahat olsun. Bəli. Mən deyirəm Allah, mənə heç nə vermə, yalnız əsəbim rahat olsun. Heç nə istəmirəm, bizə səmmə dəyən olmaz. Hüzur olsun. Allah can sağlığı versin. Dəyərli müsiqilərimizi də salamlayıram. Afiq qardaşımız başda olmaqla, Zakir qardaşımız, Sabihu qardaşımız, Vüqar və Sadiq Masallı, səs rejissorumuz deyilsin. Təbii ki, hər kəs burada oxuyacaq, hər kəsin söz deyəcək, bunlar öz yerində. Amma bizim bir təşəkkürümüz var, o bizim qazilərimizədir. Və bugün mənə bir rayondan bir nəfər zəhv vurdu ki, Namiq müəllim, mən oğlum döyükçüdür. Döyüşçüdür. Döyüşdə iştirak edib. Haradasa bir sənət almağa gediblər orada. Qazi deyil, amma döyüşçüdür. Haradasa orada biraz yorurlar, neynirlər. Yormayın, əziz dövlət məmurları, işçilər. Sizlərdən çox xahiş edirəm. Fərq etmir ki, elə bunlar gedib ölməlidir, yoxsa yaralanmalıdır. Döyüşüblərsə bu bəs eləyir da.
döyüşüblərsə, bunları öpüb gözünün üstündə saxlamalısınız, bunları diqqət ayırmalısınız. Yəni, yoxsa nə bilim, hansısa bir sənət almaq üçün yormaq lazım deyil. Çünki bunların sayəsində bugünkü gün bu qazilərimizin, bizim əskərlərimizin, Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Onların ruhu qarşısında baş əyirik, hər birimiz, hər dəfə deyirik. Amma bizim hansı ki, o əskərlərimizin də onların da hansısa bir problem, bəziləri dönüblər evlərinə, ataların, anaların yanına, onları neynəmək lazım? Diqqət ayırmaq lazımdır. Onların hansısa bir sənəti, nəsə bir, onu hamıdan öncə, növbəsiz onları qabağa salmaq lazımdır. Bəli, bəli, elə olmalıdır. Bəlkə də hörmət odur. Mənə xayiş elədilər ki, bəs Namıq müəllim, belə bir şey dedim, valla, deyirik, bəs Namıq müəllim, bizim əskərlərdən də efirə çağırmırsınız. Təbii ki, dedim, birinci qazilərimizi çağıraq. Mən hər, deysək ki, bu xoş ovqat... O dövlət məmuru başa düşmür ki, bu evində rahat yatıbsa, o kimə görədir, onların üzrünədir. Bəli. Əskərlərimizə görədir. Adam da biraz vicdan yaxşı şeydir. Ona qardaşımın dediyi sözləri, balamızın dediyi sözlərini qəlibçiliyə salmıyor və buna əməl olmalıdır. Bəli, təbii ki, bizim çox hörmətli dövlət məmurlarımız var. Allah can sağlığı versin. Amma bəzi insanlar da var ki, pul, pul, pul. Nə aparasın? Pul öləndə pul dadına çatmır. İnsan olmaq lazımdır və ən əxsus qazilərimizə, şəhid ailələrinə və əskərlərimizə xahiş edirəm, hörmətlə yanaşmaq lazımdır. Əskər, onlar döyüşüblər. Mənə deyilə ki, bizi də sağır. Təbii ki, sizləri də sağıracaq. Birinci qazilərimizə sağıracaq, sonra əskərlərimizə. Çünki orada döyüşmüşsünüz, siz tarix yazmışsınız. Ən birinci bizim cənab prezidentimiz, ali başkomandamız, sərkərdəmiz, Allah prezidentimizə can sağlığı versin. Allah bizim vitsi prezidentimiz Mehriban xanıma can sağlığı versin. Onlar görün necə diqqət ayırlar bizim şəhid ailələrinə, qazilərimizə, əskərlərimizə. Siz məmurlar, siz də hansı ki, rayon icra başçısı, rayondakı o polis rəisləri, nə bilim, o bəzi təşkilatlar sizlərdən çox xahiş edirəm, hörmətlə yanaşmaq lazımdır. Bu, məndən sizə bir nəsiyyət. Belə, buyur əzim, özünü təqdim elə, çox hörmətli qazimiz. Mən əskər Ömür Ələm. Füzur rayonundan gəlmişəm, Veysəli kəndindənəm, Füzur rayonu Veysəli kəndindənəm. Mən ilk öncə bizi izləyən tamaşaçılara çox sağ ol deyirəm, hamısına Allah canlarını sağ eləsin və şəhid analarının hamısının əlindən öpürəm. Allah hamısının köməyində olsun. Mən Ali Başkomandanımıza çox sağ ol deyirəm. Ali Başkomandanımızdan fəxr edirəm. Hər birimiz, hər birimiz. Mənim üçün döyüşdə iştirak eləmək çox fəxr idi. Yəni, mənim döyüşçü yoldaşlarım orada, yəni onların göstərdiyi şücaət, nətər, mənim özüm ürəyimə də dağ kimi oldu. Çünki, yəni, mənim belə döyüşçü yoldaşlarım var. Abdullayev Xalit var, döyüşçü yoldaşım. Yəni, o... Minamiyyət o, mərmi düşə-düşə orada yaralıları çıxardırdı. Yəni, mən bunu şahid olmuşam. Yəni, onun ailəsinə çox təşəkkür edirəm. Elə bir evlat yetişdirib. Halal olsun ona. Nəinki ona, bizim əsgər, zabitlərimiz hamısı ürəklə. Nətər deyim, mən orada... Siz tarix yazdınız da, qardaş, bu göz qabağındadır. Bəli, çox gözəl. Siz tarix yazdınız. Mən indi çoxlar, mənim orada yoldaşlarım var. Çoxlarının adını çəkmək istəyərdim. Yəni, yadında qalanlar, məsəl üçün, Toğrul var, Cavit var, Elxan var. Yəni, onların hamısı döyüşübdür, İqbal var, döyüşçü yoldaşlarım. Hamısına fəxr edirəm onları, yəni, əziyyət çəkibdə hamısı. Allah səni qorusun. Çox sağ olun. Sənin timsalında bütün qazilərimizi qorusun. Verin balaca görüm, o gələcəyin əskərinə. Bir danışın, görüm əsas. Gəl bura görüm, gəl yanıma. Yoxsa at, görürüm, sən İqidsən, İqidin oğlu İqid olmalıdır. Özü də Mübariz. Mübarizin adını başa, oraya bax, kameraya bax, gəl. Necəsən, nətərsən? Yaşım. Sən böyüyəndə nə olasın? Əskər. Əskər, Allah qorusun səni. Karantin olmasaydı, səni öpərdim, amma heyv ki, karantindir. Şehir zat bilirsən? Yox. Niyə bilmirsən? Yəni. Öyrənəsin, neçə yaşın var sənin? Neçə yaşın var sən? Beş. Allah səni saxlasın. Sən gələcək... De görüm, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Bəli, Qarabağ Azərbaycandır. Eşq olsun. Təbii ki, Allah qorusun səni. Vaxt gələcək bu kadrara baxanda deyərsən ki, Lidiyə TV rəhbəri sağ olsun, Navıq müəllim sağ olsun ki, mənim 5 yaşımda bir evrə çıxartmışdı və belə bir gözəl bir tarix.
yazıldıq. Allah korusun səni. Atana da Allah sana sağlık versin. Sən atanla fəxr elə. Vaxt gələcək, atan da səninlə fəxr eləcək inşallah. Yaxşı? Uğurlar səni. Get atanın yanında eləş.